Hani pişik otunun sonra diğer dermanlardan bu yemişanın və bir neçə üç komponenti bir yerdə hər axşam qəbul eləyin daxilə. Yəni əsəb sakitləşdirici şeylərdən əlavələr də var. Məsələn maya otudur, maya sarmaşığıdır və s. Amma mən istəyərdim ki asanından istifadə eləyəsiniz. Belə ki çox asanıyla bəzən bu sağalıb gedə bilir. Və bizim burada SMS-lərimiz olduqca yenə deyirəm çoxdur, amma müxtəlifdir. Məsələn yazır ki zəhmət olmasa çaylar bitkisi haqqında məlumat verin. O qan damı, hə, çayır bitkisi haqqında. Şübhəsiz ki biz hər həftə müəyyən bir bitkini günün bitkisi kimi təyin edirik. Bu gün şübhəsiz ki Ulduz xanım yəqin nədən danışacaqsınız inşallah? Bu gün bizim həftəmizin yəni bir qida maddəsindən danışırıq, almadan danışacağıq. Bitkilərdən isə qaraqınıq. Va belə bir bitki var, qaraqınıq. Rusçadır, duşitsadır. Çox gözəl bitkidir. Biraz nəsə yaddan çıxıb qıraqda qalan bitkilərdən sayılır, amma çox xeyirli bitkidir. Amma gəlin belə eləyək. Biz indi belə eləyək. Bir neçə mən zəng qəbul eləyim. Ondan sonra biz bu iki bitki haqqında danışaq. Belə ki yenə deyirəm, çayır bitkisi haqqında soruşurlar. Çayır bitkisi bədəndən şılaqları qovmaq üçün, duzları qovmaq üçün ən yaxşı dəmləmələrdən biridir. Əslində qalanda o alaq otu kimi biz onu atırıq, amma çox gözəl bir müalicə vasitəsidir. Alo. Alo. Bəli. Salam Kürtməlim. Əleyküm salam. Kürtməlim, uşağın 15 yaşı var. Aha. Barmaqlarının ucunda kari kimi ləkələr əmələ gəlir. Aha. Sonra ləkələr ağarır, elə bil barmaqlarına al düşür. Zəhmət olmasa səbəbini və... Demək, qəhvəyi rəngində ləkələr əmələ gəlir, sonra... Barmaqların ucunda. Bəli. Sonra olur al. Bu dırnaqlara aiddir, yoxsa ancaq barmaq... Hayır, dırnaqlara yox, barmaqlarının ucudur. Ucunda. Bəli. Aydın oldu, təşəkkür edirəm. Sualınız var? Çox sağ olun. İkinci zəng qəbili, alo. Alo. Bəli. Salam. Salam. Mən 25 yaşım var, köhlükdən əziyyət çəkirəm, özümdə uşağa süt verirəm. Herbapurun elə bir çayı olarmı ki, mən arıqlamaq üçün o içərəm. Amma uşağa da süt verirəm də. Aha. Siz çox köksüz, yəni? 25 yaşım var, 100 kiloyum da artıq. 100 kilosuz? Bəli. 100 kilosuz. Boyunuz nə qədərdir, xanım? Boyum 1.64. Xanım, siz 40 kilo atmalısınız. Bunu bu saat uşaq əmizdirən ananın belə sürətlə atması mümkün deyil. Amma hər halda biz indi məsləhət verərik. Çünki sözün düzü uşaq əmizdirən 100 kilo birinci çoxdur. 40 kiloqram artıq. Bu çox belə. Yəni, lap 10 kilonu da qoyuruq. Plus minus orada 10 kilo var. 10 kilonu da qoyuruq kənara. 30 kilo belə dahi artıqlaması ilə artıqdır. Ona görə də Gülər xanım. Bu, ikinci xanıma deyərdim ki, bu endokrin sistemində patologiyası var ya yoxdur, onlar müəyyənləşməlidir. Çünki çəkisi həqiqətən normadan çoxdur. O, bitki çayları biz buna deyərik. Ümumiyyətlə, kök adamlarda bu metabolizmin zəifləməsi prosesi gedir. Arıq adamlarda metabolizm sürətli getdiyinə görə, bunlarda deyərdim ki, arıqlama olur. Amma kök adamlarda isə düzgün metabolizm getmir. Yəni, mübadilə düzgün getmir. Yəni, bunlar da birbaşa yemək yeməkləri, yəni fasilə saxlayıb birdən yemək yeməkləri, heç də xeyrinə getmir. Çünki bunlarda artıq metabolizm zəifləmiş olur. İlk növbədə qidalanma rejimini gözləsin, qidalanmasına fikir versin. Sonra isə müvafiq çaylar vardır, yəni biz onlara yaza bilərik. Amma ilk növbədə qidalanmasın. Amma endokrin sistemi mütləq müayinə olunmalıdır ki, bəlkə də orada bir patologiya vardır. Birinci xəstə dediyi sualına əlaqədər, uşaqına əlaqədər. Onda da yəqin ki, analizlər olunmalıdır. Qara ciyər fermentləri yoxlanmalıdır. Qanın ümumi analizi, biokimiyası olunmalıdır ki, görək ki, bu problemi buna verən nədir? Sonra bu müayinə olunmalıdır. Təşəkkür edirəm, çox sağ olun. Mən xatırladım ki, Gülər xanım test edir ki, ona yazarıq bilərik. Yəni, Gülər xanım bunu buna görə deyir ki, bir fitoterapevt olaraq bir şeyi görmədən, bir anamnez toplanmadan bir xəstəlik haqqında ona tam buradan hansısa bir resepti demək. Biz sadəcə olaraq ümumiləşdirilmiş reseptlər deyirik. Odur ki, Gülər xanımın növrəsini xatırladım, 055-410. Gülər xanım Herbaflora şirkətinə məhsul olan həkimdir. 055-410-26-41 və Ulduz xanımın da nömrəsini xatırladım ki, 050-372-01-27. Bax, bu nömrələrə zəng vurmaqla əlaqə saxlaya bilərsiniz və hər iki terapevtə müraciət edə bilərsiniz. Bunu nəzərə alın. O ki, qaldı ki, Ulduz xanım, hər iki zənglə bağlı siz də istəyirdim bir... Bəli, o uşaqla bağlı dedi, dolğun cavab Gülər xanım. Əlavə modu ki, bir həzm sistemində bağırsaq qurtların, bir də göbərəkləri bağırsaqlarda qanda, ümumiyyətlə, onu da yoxlatsa yaxşı olar. Qaldı ki, o xanıma da birinci növbədə yeməyinə diqqət yetirməlidir. Yəni, mütləq az yeməlidir.
xəmir xörəkləridir, çörəkdir, bunları azaltmalıdır. Azaltmalıdır, mütləq tez-tez yesin, düzdür. Mən demirəm, ona saat süd verir, ac qalmaq olmaz. Amma beləsinə, gündə 5-6 dəfə yesin, hər dəfə az-az yesin. Yəni, şirin şeylərdən sonra bu pişmiş pirojnalardan biraz uzaq olsun, xəmir xörəklərdən. Yağlı məhsullardan, xəmirlərdən biraz uzaq olsun. Təşəkkür edirəm, Ulduz xanım. Burada bir dənə də sual var ki, yazır, qara turpun qastritə xeyri var mı? Qara turpun hər şeyə xeyri var, amma qastritə ziyanı var. Belə ki, qara turpun bir xüsusiyyəti var ki, o aşılamaq xasiyyətinə malikdir. Yəni, əgər orada bir eroziya varsa, onu qıcıqlandıracaq, aşılayacaq. Sonra, əgər yara varsa, onu açacaq. Qan turulducu xüsusiyyətə malikdir. Məsələn, ürəyin işimik xəstəliyində qara turpdan yaxşı istifadə olunur. Qan damarların tutulmasında qara turpdan yaxşı istifadə olunur, şirəsindən, özündən də. Amma qastritə ziyandır. Belə ki, köf verəcək, biraz sancılar və ağrılar artacaq. Hər halda əgər çox nəfsiniz çəkirsə, az miqdarda yemək arasında istifadə etmək olar. Burada da yeməyin arasında ondan istifadə edəndə mütləq dərəcədə şüddən, razyanadan, cirədən sonradan istifadə etmək daha yaxşı olar. Yazır ki, salam, mənim bir böyrəyimdə 0,4 mm, bir böyrəyimdə isə 0,3 mm daş var. Necə təmizləmək olar? 18 yaşım var, Şamaxıdan Gülnara yazır bunu da. Ulduz xanım. Yəni, 0,14, 0,13, bunlar daş deyil, kristallardır. Yəni, heç buna daş deməliyik. Çox sadə üsulla, yəni, silikovcu bitkilərdən istifadə etməklə düzdür. İltihabı da götürmək lazımdır. Yəni, birlikdə istifadə etsə yaxşı olur. Adicə it burnu ilə bu kristallardan yaxa qurtarmaq olar. Haradasa 3-4 xörək qaşığı it burnu meyvələri götürülür. Termos, əgər litr yarım, 2 litr termos nə qədər tursa o boyda, litr yarım su götürülür, 10 dəqiqə qaynatmaq lazımdır. Sonra onu isti-isti it burnu qarışıq tökmək lazımdır termosa. Axşamdan qalacaq səhərə qədər. Onun üzərinə biraz qarğıdalı saçağı da biraz əlavə etmək olar, toz ağacı yarpağı da əlavə etmək olar. Səhər bütün günü yəni qəbul etsin həmin o litr yarım dəmləməni. Bir stəkan gündə 3 dəfə, 4 dəfə qəbul etsin. Bir 10-15 gün qəbul etsə, azad ola bilər həmin kristallar. Təşəkkür edirəm. Gülər xanım, əlavəniz varsa buyurunuzun. Ulduz xanım, gözəl dedi, mən də bir əlavəm olacaq. Yəni, burada iltihabı da götürmək lazımdır, eləcə də silik qovcuları. Yaxşı olar ki, tərkibə çoban yastığı da daxil olunsun, ayı qulağı, qırx buğum kimi bitkilərdən istifadə olunsun. Çox sağ olun. Və xatırladıram ki, əziz tamaşaçılar, bütün böyrək daşlarının tərkibi, əgər həqiqətən də daşdırsa, yəni Ulduz xanım demişkən ölçüləri biraz böyüdürsə, o zaman daşların tərkibi fosfat, urat və yaxud aksalat olduğu bilinməlidir. Sonra böyrək daşlarının hansı formada, kristalik formalara malik olmaları, yəni bəzən kirpivari daşlar olur, müxtəlif ölçülərdə olur, bunları da nəzərə almaq lazımdır. Elə belə biz deyəndə ki, bunu götürün, belə eləyin. Bunu nəzərə alın və həkimlə mütləq dərəcədə məsləhətləşin. Ən azı, əgər fitoterapiya ilə müalicə olunursa, o zaman fitoterapiyyətlərə müraciət edin ki, sonradan günahı başqasında axtarmayasınız. Və bir də şey xatırladıram ki, fitoterapiya ilə müalicə bir qədər uzun çəkir. Buna səbr lazımdır. Bəzən xəstələr səbri çatmır, fitoterapiya ilə 15-20 gün müalicə olunandan sonra qaçır o bir həkimin yanına. Deyir ki, getmişdim filan fitoterapiyanın yanına, müalicə elədi, heç bir nəticə almadım, indi gəlmişəm sənin yanına. O da deyir ki, bəh, nə danışsan, fitoterapevt heç nə bilmir, mən bilirəm. Mən biləndən sonra o da biraz müalicə eləyir, oradan da deyir ki, yox, bu gedir o bir həkimin yanına. O bir həkim də deyir ki, hər ikisi bilmirdi, mən bilirəm. Yəni, bu belə bir xəstəlik yaranıb, bu da xəstəlik həmən bizim o xəstələrin xəstəliyidir, həkimlərin deyil. Həkimlər şübhəsiz ki, məcburdurlar ki, müəyyən bir xəstənin müəyyən bir vəziyyətdən çıxartsınlar, amma biz özümüzə münasibəti dəyişməliyik. Bizim yenə də yazır ki, 12 yaşında oğlan ağzından pisi gəlir. Bu, qaymaritlə bağlı ola bilərmi? Bax, belə bir sual da var. Mən istəyərdim ki, buna hansınız cavab vermək istəyirsinizsə buyuruz. Əlbəttə, qaymaritlə də bağlı ola bilər. Ağız boşluğunda olan hər hansı bir xəstəlikdən də ola bilər. Tanzilikdən də ola bilər. Mədə xəstəliyindən də ola bilər. Qurtlardan da ola bilər. Yəni, bunları mütləq araşdırmaq lazımdır, yoxlamaq lazımdır, sonra müalicəsini etmək. Təşəkkür edirəm. Birinci növbədə ağız boşluğundakı, yəni dişlərin vəziyyəti baxılmalıdır. Əgər dişlərdə problem yoxdursa, boğaz, mütləq, qulaq, sonra mədə bağırsaq sistemi, adətən səhərlər gələn qoxular qastritin əlaməti olur, qurd xəstəliyinin əlaməti olur. Yəni, bunlar müayinə olmalı. Əgər elə bir xəstəlik yoxdursa bu uşaqda, məsləhət bilərdim ki, cökə çayından istifadə eləsin. Çox ətirli çaydır. Bu çaydan, yəni qarqaralardan istifadə eləsin, TSF-dən istifadə eləsin. Əgər başqa bir xəstəlik varsa, bu mütləq müalicə olmalıdır. Təşəkkür edirəm. Burada bir sual var. Yazır ki, xahiş edirəm, Herbaflora şirkətinin ünvanını deyin. Herbaflora şirkətinin ünvanı, elektron ünvanını deyirəm, 3W
herbatre.flora.com saytıdır. Yəni Herbaflora şirkətinin Herbaflora şirkəti böyük bir zavoddur. Siz zavoddan gedib heç nə eləyə bilməyəcəksiniz. Amma şirkətin saytına girə bilərsiniz və yaxud da ki həkimləri ilə tanış ola bilərsiniz və yaxud da ki dediyim kimi Ulduz xanıma yanına getmək istəyirsinizsə Bənövşə Yaşıl Aptekinə müraciət edə bilərsiniz ki telefonu 492 2953-dür. 492 2953. Hal-hazırda bizim almamız və belə deyək qaraqınığımız qalıb. Mən istəyirəm ki Ulduz xanım qaydaq bu söhbətə. Bən. Alma çox qiymətli bitkidir. Yəni bu həm qida maddəsi kimi, həm bir pəhriz qidası kimi, həm də elə müalicəvi məqsədi var almanın. Onun tərkibində vitaminlər var, askorbin turşusu var, P vitamini var, dəmir var tərkibində, mis var, kobalt, mineral maddələr çoxdur almanın tərkibində. Pili yağlar var, efirli yağlar var. Almanın tərkibində bundan başqa pektinlər, aşı maddələri, taninlər var. Və belə bir tərkibə malik olması onun həzm sistemində çox geniş istifadə edilməsinə imkan verir. Bunun tərkibində demək pektinlərin olması, bir də aşı maddələrin olması almanı ateroskleroz xəstəliyində, ürəyin işemik xəstəliyindən əziyyət çəkən insanlarda istifadə etməyə imkan verir. Çünki o xolesterin miqdarını aşağı salır, qanı durlaşdırır, həzmi yaxşılaşdırır. Bu da həmin insanlara çox xeyir gətirir. Almanın demək həm qabığından istifadə etmək lazımdır, ətli hissəsindən istifadə etmək lazımdır, həm yarpaqları xeyirlidir. Alma yarpaqlarının dəmlənməsindən zəhərlənmələrdə, qızdırma salcı kimi, soyuq dəymələrdə istifadə etmək olar. Almanın şirəsindən ümumiyyətlə bütün qan azlığından əziyyət çəkən insanlar, hər hansı bir xəstəlikdən sonra, ümumiyyətlə qripdən sonra bütün insanlar almanın şirəsindən istifadə edə bilərlər. Bundan başqa almanın alma şirəsindən, almadan hazırlanmış alma sirkəsində çox böyük xeyri vardır. Onun da biz dəfələrlə burada demişik, müəyyən üsulları var alma sirkəsinin hazırlanması. Alma sirkəsi özü də çox demək, xeyirlidir. Bu da damarları kirəçlərdən təmizləyir, işemiyalarda, aterosklerozlarda çox yaxşı nəticə verir, arıqlamağa kömək edir. Alma pəhriz yeməyidir. Bəyək xanım zəng etmişdi, yəni o arıqlamaq istəyən xanıma. Elə birinci növbədə məsləhət görərdim, həm almanın sirkəsindən istifadə etsin, bir çay qaşığı səhər-səhər bir stəkan suda həll edib ac qarına qəbul etmək lazımdır. Eyni zamanda yeməkdən qabaq, əgər istəyirsə iştaha kəsilsin, yeməsin, yeməkdən qabaq iki dənə almanı yeyir, üstündən bir stəkan su içir. Yəni o uzun müddət yemək istəməyəcəkdir, bədən tələb etmir, həm də ki, enerjidir, yerində qalır, yəni xanımın ehtiyacı olmayacaq. Bir də almadan həzm sistemi mədə bağırsaqlarda çox geniş istifadə olunur. Almalar demək, şirin almadan istifadə olunur ən çox demək hiperasit qastritlərdə, ötüksəsinin diskineziyasında, hipertonik tipli diskineziyalarda istifadə olunur şirin almadan. Amma turş almalardansa istifadə olunur hipoasit qastritlərdə. Ötüksəsinin ödür demək diskineziyasında və hipotonik tipli diskineziyalarda bundan istifadə olunur. Yəni almadan biz görürük ki, ümumiyyətlə həm öt xəstəliklərində, həm əməliyyatdan sonra, həm əməliyyatdan əvvəl, yəni bir pəhriz qidası kimi istifadə olunur. Alma kompotundan istifadə olunur immuniteti artırmaq üçün. Belə bir resept var, məsələn, adi immuniteti artırmaq üçün 3 dənə alma xırda-xırda doğranır, 10 dəqiqə qaynadılır, yarım saatdan sonra süzülür, onun üzərinə 100 qram bal əlavə edir, haradasa bir yarım limonun şirəsi də tökülür. Çox gözəl kömək edir zəif uşaqlara. Bunu vermək lazım uşaqlara, yarı stəkan gündə 3 dəfə, 4 dəfə qəbul etsinlər. Təşəkkürüm Ulduz xanım. Bizim bir dənə SMS-imiz qastritlə bağlıdır. Yazır ki, qastritdən əziyyət çəkirəm. İstəyərdim ki, bizim də bir dəqiqə vaxtımız var təxminən. Bir qısa. Bəli, qastritdə elədir ki, yəni bunun iltihabı, baxır, turşuluq yuxarıdır, aşağıdır, normaldır. Yəni bunlar nəzərə alınmalıdır. İltihaba qarşı müalicə olunmalıdır. Mən resept deyərəm onlara. Bayaq dediyim kimi, dazot olsun, çoban yastığı. Bunlar çox gözəl effekt verirlər. Əgər turşuluq aşağıdırsa, bağa yarpağı istifadə edə bilərlər. Əgər hiperasir qastritdirsə, bizim tiastamin çayımız var, ondan istifadə edə bilərlər. Bütün qastritlərdə növündən asılı olmayaraq, itburnu meyvəsindən istifadə etmək olar yeməkdən sonra. Təşəkkür edirəm Gülər xanım. Bizim zəngimiz var, amma biz zəngləri deyəsən qəbul edə bilməyəcəyik. Çünki cəmi 3-cə dəqiqə vaxtımız var. Amma SMS-lərimizin həddindən çoxdunu nəzərə alaraq mən istəyərdim ki, bugün SMS günü eləyək ki, tamaşaçılarımız da biraz bizdən narazı qalmasınlar.
Məsələn, yazır ki, xroniki xolisistit diaqnozu qoyublar mənə. Hansı bitkidən qəbul etmək olar? Bayaqlar biz buna cavablandırdıq. Dediyimiz kimi o daş məsələsinə görə, yəni burada Ulduz xanım razı olar mənlə, iltihaba qarşı, yəni solmasiyayı istifadə eləmək olar. Çoban yastığı, dazotu, üçünün bir yerdə kombinə olunmuş şəkildə müalicəsi effekt verər. Amma yenə də mən məsləhət bilərdim ki, heç olmasa 6 aydan bir ultrasəs müayinəsinə keçsin ki, görək bu müalicə effektlidir, yoxsa yox. Və yazır ki, mənim 66 yaşım var, kürəyimdə ağrılar olur. Döşümə vurur. Sizcə bunun səbəbi nədir? Yəni, bizcə səbəbi çoxdur sözündüzü. O, bir həmişə mən deyirəm, ay nədəndir, nədəndir, hamısı zəmanədəndir məsələsi. Bu, belədir ki, siz mütləq müayinə olunmalısınız. Birinci, ən azı kardiograma, yəni gedib bir həkimə ultrasəs müayinəsindən, kardiologdan keçməlisiniz ki, bu nədir? Ondan sonra bunu, yenə deyirəm, səbəbi olduqca çox sayı. Əgər həkimlərə İndi versəm söz, qabağını ala bilməyəcəm, çünki olduqca vaxt çatmayacaq buna. Ona görə də nəzərə alın ki, yəni ürəkdən də ola bilər, mədənin də ağrısı ola bilər, sonra arxada fəqərə sütununda baş vermiş osteoxondroz və s. və fəqərə sürüşmələri və s. ola bilir. Buna görə də həddindən çox səbəblər var. Bu səbəblərdən qurtulmaq üçün sadəcə olaraq bir yoxlanmalısınız. 66 yaş, Allah bərəkət versin ömrünüzə, biraz da hələ yaşayasınız. Çünki bu nə yaşdır ki? Və bizim SMS-lərimizin içində sadəcə olaraq bir neçə SMS qaldı ki, bunların yazır ki, saçla bağlı mənə məsləhət verəsiniz. Mən xatırladıram ki, əziz tamaşaçılar, Herbaflora şirkətinin saç tökülmələrinə qarşı, saçlarda sınmalara qarşı xüsusi yağları var. Bunlar elə saç yağları adlanır və özü də biri quru saçlar üçün, digəri isə yağlı saçlar üçündür. Bax, bunları fitoklublara və digər apteklərə müraciət edib ala bilərsiniz. Mən əziz tamaşaçılar, xatırladıram ki, verilişimizdən dərhal sonra siz elə günün xəbərlərini bilmək istəyirsinizsə, hər günə baxmağınızı məsləhət görürəm. Biz isə sizinlə sabaha qədər sağollaşırıq. Sağ olun, sağlıqla qalın və çarəsiz də qalmayın.